Axşamınız xeyir. Empat TV-nin şirin, şəkər, balaca dostları. Bu gün sizlərlə birlikdə nağılımızı eşitmə məhdudiyyəti olan balaca dostlarımız da dinləyəcək. Elə isə nağılımıza başlayaq. Bülbülün nağılı. Dövlətli bir tacir meşə ilə gedərkən bülbül tutdu. Evə gəlib bülbülü bahalı daş qaşlarla bəzədilmiş qızıl qəfəsə saldı. Əmr etdi ki, bu qəfəsi əsrarəngiz bağçada ağacdan assınlar. Hər axşam tacir bağçaya çıxırdı ki, bülbülün səsinə qulaq assın və onu seyr etsin. Quş isə çox kədərli görünür, ancaq qəmli-qəmli oxuyurdu. Tacir maraqlanmaq istəyirdi ki, bülbülün qəmgin olmasına səbəb nədir? Niyə belə gözəl bağçada bu qədər bədbin halda oxuyur? O, quş dili biləni yanında çağırıb ondan soruşdu. Mənə de görüm, niyə bu bülbül belə qəmgindir? Axı onun xoşbəxt görünməyi üçün hər bir şey var. Quşun oxumağına qulaq asıb, o cavab verdi. İş burasındadır ki, quş öz vətəni üçün çox darıxır. O, azadlıq haqqında oxuyur. Demək istəyir ki, ona qəfəs yox, azad həyat lazımdır. Tacir başa düşdü ki, quş qəfəsdə ölə bilər. Ona görə də onu azadlığa buraxdı. Özü isə ata oturub, quşun dilini bilən adamla birlikdə quşun uçduğu tərəfə getdilər. Beləcə onlar çaylar, dağlar, çəmənliklər keçib, gəlib meşəyə çatdılar. Bülbül öz evi olan ağacın budağında oturub, şən-şən oxuyurdu. Əziz vətən, səndən əziz heç nə yoxdur. Onun sevincli səsi bütün meşəyə yayılırdı. Tacir onu görüb, səsini eşidib, təəccüblə dedi. Mən başa düşmürəm. Meşəni, quru ağacı əsrarəngiz bağdan, qızıl qəfəsdən çox necə sevmək olar? Quş dili bilən adam isə ona belə cavab verdi. Bura onun vətənidir. Bülbül burada azaddır və xoşbəxtdir. Azadlıqdan əziz nə ola bilər ki? Əziz balaca dostlarımız, bugünkü nağıl saatımız sona çatdı. Sabaha dək görüşərik. Hələlik!